Salam əziz dostlar. Gəlin bu gün sizlərlə soruşmaq feili haqqında danışaq, yəni soruşmaq feilini öyrənək. Baxın, gürcücə soruşmaq olur şekitxua ya da kitxua. Şekitxua feil önü ilə şe feil önü var burada ya da sadəcə kitxua. İndiki zamanda mən soruşuram. Bu olur mevkitxulob. Mevkitxulob. Yadınızda saxlayın ki, həmçinin mevkitxulob mən oxuyuram da deməkdir və mən soruşuram da deməkdir. Məsələn, birisi bir sual verdiyi zaman və biz ona niyə soruşursan dediyimiz zaman deyirik ratom kitxulob. Ratom kitxulob. Yəni niyə soruşursan deməkdir bu. Amma həm də başqa fərqli bir forma var. Ondan soruşuram dediyimiz zaman. Ondan soruşuram Gürcə olur vekitxebi. Yəni me, mas, vekitxebi. Yəni ondan soruşuram. Səndən soruşuram olur gekitxebi. Me, şen, gekitxebi. Yəni səndən soruşuram. Bir də məndən soruşursan necə olur? Sən məndən soruşursan Gürcə olur şen mekitxebi. Şen mekitxebi, yəni sən məndən soruşursan ya da o məndən soruşur is mekitxeba.